Azərbaycan Baş Prokurorunun və onun müavininin səlahiyyətləri artırılır. Bununla bağlı prokurorluq haqqında qanuna dəyişiklik təklif olunur. Layihədə qeyd edilib ki, prokurorluq işçilərinin xidməti vəzifəsi haqqında əsasnamə Azərbaycanın 29 iyun 2001-ci il tarixli qanunu ilə təsdiq edilib. Həmin əsasnaməyə uyğun olaraq xidməti vəsiqə prokurorluq işçisinin şəxsiyyətini, xüsusi rütbəsini və tutduğu vəzifəni təsdiq edir. Habelə əsasnamədə prokurorluq işçisinin xidməti vəsiqəsinin təsviri müəyyən edilir. Eyni zamanda əsasnaməyə uyğun olaraq Azərbaycan Respublikası Baş Prokurorunun onun müavinlərinin Naxçıvan Muxtar Respublikası Prokurorunun xidməti vəsiqəsi istisna olmaqla digər prokurorluq işçilərinin xidməti vəsiqəsi Azərbaycan Respublikası Baş Prokuroru və ya Baş Prokurorun müavini tərəfindən imzalanır və müvafiq qaydada təqdim edilir. Prokurorluq işçisi prokurorluqdan xaric edildikdə isə xidməti vəsiqə onu təqdim edən orqana qaytarılır. Beləliklə əsasnamə ilə müəyyən edilir ki, prokurorluq işçisinin xidməti vəsiqəsinə rəsmi xarakter və hüquqi qüvvə verilməsi məqsədi ilə onun rəsmiləşdirilməsi baş prokurorun və ya onun müavininin səlahiyyətlərinə aid edilir.